Baku TV'nin Şərqi Avropa üzrə xüsusi müxbiri Mübariz Aslanov Ukraynanın ali mükafatı ilə təltif edilib. Bu barədə az sonra daha ətraflı məlumat verəcəyim. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Növbəti xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadı. Əvvəlcə anonslara nəzər salaq. Paşinyanın Zəngəzur dəhlizi hiləsi, erməni başnazir söz oyunu oynamaqla nəyə nail olmaq istəyir? Baku TV'nin daha bir uğuru, Şərqi Avropa Bürosunun əməkdaşı Mübariz Aslanov ilk xarici jurnalist olarak Ukraynanın ali mükafatına layık görüldü. Bakıda silahlı insident baş verdi, kişi keçmiş həyat yoldaşını güllələdi. İndi isə daha ətraflı. Azərbaycanla sülh sazişi bağlamağa hazır olduqlarını bəyan edən Ermənistanın başnaziri Nikol Paşinyanın dedikləri ilə hərəkətləri heç də üst-üstə düşmür. İndi isə o iddia edir ki, imzaladığı üç tərəfli bəyanatda Zəngəzur dəhlizinin açılması ilə bağlı heç bir bənd yoxdur. Paşinyanın bu fikirlərini rusiyalı politologlar şərh ediblər. Prezident İlham Əliyev yerli kanallara sonuncu müsahibəsində Zəngəzur dəhlizinin açılması ilə bağlı Azərbaycanın şərtlərini açıq-aydın bəyan etdi. Dövlət başçısının çıxışından bir neçə gün sonra Ermənistanın baş naziri Nikol Paşinyan ənənəsinə sadiq qalaraq sərsəm açıqlamalarla gündəmə gəldi. İddia elədi ki, güya üç tərəfli bəyannamədə Zəngəzur dəhlizi ilə bağlı heç bir bənd və Rusiyanın Ermənistanın hansısa ərazisində kommunikasiyalarının təhlükəsizliyini təmin etməsi ilə bağlı heç yerdə qeyd yoxdur. Paşinyanın bu fikirlərini şərh edən rusiyalı ekspertlər bildirirlər ki, Ermənistan Zəngəzur dəhlizinin açılması məsələsini 2020-ci il 10 noyabr tarixli üç tərəfli bəyanatda öhdəlik kimi üzərinə götürüb. Paşinyanın Zəngəzur dəhlizinin açılması öhdəliyindən yayınmaq cəhdləri Ermənistanın Azərbaycana qarşı davamlı düşmənçiliyinin bariz təzahürüdür. Bu yolla Ermənistan Rusiyaya qarşı da düşmənçiliyini ortaya qoyur. Çünki Soçi razılaşmasında qeyd olunub ki, nəqliyyat və dəmir yolu hərəkətinə nəzarət baxımından bu dəhlizin təhlükəsizlik funksiyalarını Rusiya sərhədçiləri və dəmir yolu şirkətləri yerinə yetirir. Biz təklif edirik ki, Azərbaycan vətəndaşları Ermənistana heç bir sənəd göstərmədən Zəngəzur dəhlizi ilə Azərbaycanın bir bölgəsindən digər bölgəsinə getsinlər. Ermənistansa bu prosesi ləngitmək istəyir. Belə görünür ki, dəhliz açılsa belə onlar bunu ruslarla deyil, Fransa ilə həyata keçirəcəklər. Lakin mən düşünmürəm ki, Azərbaycan buna icazə verəcək. Fransa açıq şəkildə ermənipərəst mövqeyini ortaya qoyur. Ermənistan yenidən danışıqlar masasına oturmalı və Zəngəzur dəhlizinin açılması ilə bağlı hər iki tərəfi qani eləyən danışıqlar aparmalıdır. Вести разговор о открытии Зангезурского коридора на условиях, которые удовлетворяют обе стороны. Пашинян не хочет, чтобы через Зангезурский коридор грузы проходили и люди проходили без досмотра. Paşinyan istəmir, yük avtomobilləri və insanlar yoxlanılmadan Zəngəzur dəhlizindən keçsinlər. O, İrandan keçən marşrut xətlərinə nəzarət olunan formada sərhəd məntəqəsi qurmaq istəyir. Amma Azərbaycan dostu olmayan ölkədən asılı olmaq istəmir, yüklərin və ya insanların keçməsinə ermənilərin qərar vermələri ilə razı deyil. Rəsmi Bakı məntiqli olaraq istəyir ki, vətəndaşları Azərbaycanın bir ucundan o biri ucuna sərbəst şəkildə hərəkət eləsin. Nikol Paşinyan isə bu söhbətlə uzadaraq ictimaiyyət qarşısında öz qiymətini qaldırmağa çalışır. Bu kimi çıxışlarla göstərməyə çalışır ki, Azərbaycanla danışıqlara getmək üçün can atmır. Öncədən razılaşdırılmış plana görə Rusiya dəmir yolları Zəngəzur dəhlizi vasitəsilə yollar çəkməli və təhlükəsizliyi təmin etməli idi. İndi isə Paşinyan Rusiyanın Cənubi Qafqazda olmasını istəmir və Rusiyanı oradan uzaqlaşdırmaq üçün hər şey edir. Ermənistan istəyir ki, bu işi Amerika və ya Fransa həyata keçirsin. И в особенности Франции, возможно, французский бы контингент охранял этот коридор. Ekspertlər onu da bildirirlər ki, Ermənistan artıq uduzub, o yüzdən də götürdükləri öhdəlikləri, o cümlədən də Zəngəzur dəhlizinin açılması məsələsini yerinə yetirməlidir. Bu dəhlizin açılması isə bütün region ölkələri üçün çox böyük iqtisadi əhəmiyyət daşıyacaq. Baku TV və Report İnformasiya Agentliyinin Şərqi Avropa üzrə xüsusi müxbiri Mübariz Aslanov Ukraynanın ali mükafatı ilə təltif olunub.
Bu barədə ölkənin müdafiə naziri Rüstəm Umerov xüsusi əmr imzalayıb. Sənədə əsasən Ukrayna silahlı qüvvələrinin fəaliyyətini, hərbi qulluqçularının qəhrəmanlıqlarını peşəkar və obyektiv şəkildə işıqlandırdığına, xidməti vəzifələrini nümunəvi yerinə yetirdiyinə, Rusiyanın Ukraynaya hərbi hücumu nəticəsində baş verənləri intensiv və hər tərəfli təqdim etdiyinə, informasiya sahəsində fəallığına görə Mübariz Aslanov Xaç Şərəfi medalı ilə mükafatlandırılıb, ona təşəkkür ifadə edilib. Medalı Ukrayna Müdafiə Nazirliyinin dövlət katibi Lyudmila Daragan təqdim edib. Dövlət katibi Ukrayna dövləti adından Baku TV və Report İnformasiya Agentliyinə xüsusi təşəkkürünü ifadə edib. Qeyd edək ki, Mübariz Aslanov Ukraynada belə medalla mükafatlandırılan ilk xarici jurnalistdir. İranda həbs edilən Fərid Səfərliyə hökm oxunub, vətəndaşımıza qarşı hansı ittiham irəli sürülüb, o nədə günahlandırılır? Azərbaycan Xarici İşlər Nazirliyinin məlumatı var, izləyək. İranda həbs edilmiş Fərid Səfərli barəsində hökm 2 il yarım müddətinə tətbiq edilib. Xarici İşlər Nazirliyindən bildirilib ki, Fərid Səfərli barədə məlumat Xarici İşlər Nazirliyinə daxil olan gündən etibarən vətəndaşın aqibətinin və sağlamlıq vəziyyətinin öyrənilməsi, İran tərəfindən məsələyə aydınlıq gətirilməsi, vətəndaşın məhkəmə prosesual hüquqlarının qorunması, eləcə də vəkillə təmin olunması istiqamətində həm Xarici İşlər Nazirliyi, həm də ölkəmizin Təbriz şəhərindəki baş konsulluğu tərəfindən bütün mərhələlərdə müvafiq iş aparılır. 2023-cü il iyulun 19-unda keçirilmiş məhkəmə iclası zamanı Fərid Səfərliyə qarşı irəli sürülmüş casusluq ittihamı casusluq etmək niyyəti ittihamı ilə əvəz olunub. Növbəti mərhələdə məhkəmənin qərarı ilə onun həbsi barəsində hökm 2 il yarım müddətinə tətbiq edilib. Bununla yanaşı Azərbaycanın İranın Təbriz şəhərindəki baş konsulluğunun əməkdaşları Fərid Səfərli ilə həbsxanada mütəmadi olaraq görüşlər keçirir və onunla ailə üzvləri arasında telefon əlaqəsi yaradılır deyə Xarici İşlər Nazirliyinin açıqlamasında qeyd edilib. Həmçinin bildirilib ki, Fərid Səfərlinin hüquq və mənafelərinin qorunması istiqamətində Azərbaycan Respublikası hökuməti tərəfindən zəruri tədbirlərin görülməsi davam etdirilir. İran, Suriya və İraqdan sonra bu dəfə Pakistanı hədəfə alıb. Sepah ilk dəfə qonşusunun ərazisinə raket zərbələri endirib. Hadisə ilə bağlı İslamabad Tehrana nota verib. Yanvarın 16-sında İranın İslam İnqilabı Keşikçilər Korpusu Pakistanın Bəlucistan əyalətinin Küyh-i-Səbz ərazisinə zərbələr endirib. Məlumata görə zərbələr raket və dronlar vasitəsilə vurulub. Bu, İranın Pakistan ərazisinə ilk raket hücumudur. Rəsmi Tehran iddia edib ki, hədəf oradakı terror qruplaşmaları olub. Zərbələrin ardınca Pakistan İrana nota verib. Pakistan Xarici İşlər Naziri bəyanat yayıb, zərbələr nəticəsində 2 məsum uşaq ölüb və 3 qız yaralanıb deyə sənəddə qeyd olunub. Pakistanın Xarici İşlər Naziri sərhəddəki insidentdən əlaqədar İranın müvəqqəti işlər vəkilini çağıraraq ona etirazını təqdim edib. Baku News-a baxırsınız. Azərbaycan mediasına ağır itki üz verib. Tanımış jurnalist Səbuhi Məmmədli müalicə aldığı klinikada dünyasını dəyişib. O doğulduğu Ucar rayonunun Müsüslü kəndində dəfn ediləcək. Jurnalist Səbuhi Məmmədli vəfat edib. Məlumata görə o, yanvarın 17-sində gecə saatlarında müalicə aldığı klinikada 54 yaşında dünyasını dəyişib. Xatırladaq ki, uzun müddətdir xəstə olan Səbuhi Məmmədlinin vəziyyəti bir neçə gün öncə yenidən pisləşib. Yeni klinikaya köçürülən jurnalist xroniki böyrək çatışmazlığı üzrə tədbirlər proqramı çərçivəsində hemodializ müalicəsi alıb. Ona kəskin tənəffüs çatışmazlığı diaqnozu qoyulmuşdu. Səbuhi Məmmədli şəkərli diabet, ürək və böyrək çatışmazlığı, ağciyərin pnevmoniyasından əziyyət çəkirdi. 2022-ci ildə jurnalistdə aşağı ətrafların qan damarı mənşəli ağırlaşmış xroniki xəstəliyi aşkarlanıb. Aparılan müalicələrə tabi olmadığı üçün onun sol ayağı, 2023-cü ildə isə sağ ayağı amputasiya edilib. Səbuhi Məmmədlinin doğulduğu Ucar rayonunun Müsüslü kəndində dəfn ediləcəyi bildirilir. Allah rəhmət eləsin.
Bakının Səbail rayonunda silahlı insident qeydə alınıb, hadisə Şıxov qəsəbəsi ərazisində baş verib. Mübahisə zamanı Cəmilə Məmmədova keçmiş əri tərəfindən güllələnib. Yanvarın 16-sında saat 23 radələrində Səbail rayonu ərazisində bir qadının odlu silahdan açılmış ateşten xəsarət alması barədə polisə məlumat daxil olub. Qadın xəstəxanaya yerləşdirilib. Araşdırmalarla Bərdə rayon sakini Rəşad Əsədzadənin xulqanlıq zəminində tüfəngdən ateş açaraq Abşeron rayon sakini olan qadının qol nahiyəsinə xəsarət yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Səbail rayon polis idarəsinin 41-ci polis bölməsi əməkdaşlarının keçirdikləri tədbirlərlə Əsədzadə saxlanılıb. Ondan lüləsi kəsilmiş və nömrəsi silinmiş İRŞ 16 markalı OFF tüfəngi götürülüb. Araşdırma aparılır. İndi isə Binəqədidə mebel sexində baş verən partlayış yerindən ən son məlumatları öyrənməyə çalışacağıq. Əməkdaşımız Xəyal Süleymanov hazırda ərazidədir. Salam Xəyal, buyur, səni eşidirik. Salam, hər vaxtınız xeyirli olsun Səbinə, sizi və dəyərli izləyicilərimizi salamlayıram. Bəli, sizin də qeyd elədiyiniz kimi Binəqədi rayon ərazisində mebel sexində baş verən partlayış baş verdiyi ərazidəyik biz də hazırda. Ümumi məlumatları sizin diqqətinizə çatdırmağa çalışacağıq. Deməli, partlayış baş verdiyi gündən bu yana qədər 24 nəfər partlayış nəticəsində yaralanıb, 3 nəfər isə dağıntılar altından sağ olaraq çıxarılıb. Təəssüflər olsun ki, 9 vətəndaşımız isə bu partlayış nəticəsində həyatını itirib. Ümumi olaraq hazırda aidiyyəti qurumun əməkdaşları tərəfindən ərazidə axtarış xilas etmə tədbirləri davam etdirilir. Partlayışın hansı səbəbdən baş verdiyi hələlik məlum deyil. Bu barədə də elə aidiyyəti qurumun əməkdaşları tərəfindən araşdırmalar aparılır. Partlayışın gücünün, miqyasının nə qədər böyük olduğunu sözlə ifadə etməyə ehtiyac yoxdur. Görüntülər bunu deməyə kifayət edir ki, partlayışın gücü nə qədər böyük olub. Hazırda aidiyyəti qurumun əməkdaşları tərəfindən dediyim kimi axtarış xilas etmə tədbirləri davam etdirilir. Əlavə məlumat olduğu təqdirdə yenə tamaşaçılarımızın diqqətinə çatdırmağa çalışacağıq. Bizdən isə hələlik bu qədər Səbinə, söz sizdədir. Təşəkkür edirik Xəyal sizə ətraflı və dolğun məlumatınıza görə. Dəyərli izləyicilərimizə isə bir daha xatırladaq ki, hazırda bizimlə canlı bağlantıda Xəyal Süleymanov idi və o bizə Binəqədi sexində baş verən partlayış yerindən ən son məlumatları çatdırdı. Biz isə davam edirik. Bakıda yaşayış binasında lift qırılıb, hadisə Xətay rayonu Gəncə prospektində qeydə alınıb. 18 mərtəbəli binada baş verən hadisədə 4 nəfər xəsarət alıb. Bakıda çox mərtəbəli binanın lifti qırılıb, hadisə Gəncə prospekti 81 ünvanda baş verib. Əldə etdiyimiz məlumata görə liftdə daxil olan 7 nəfər yuxarı mərtəbələrə qalxmaq istəyirmiş ki, ünvana çatmadan lift relsdən çıxaraq aşağı mərtəbəyə düşüb və nəticədə liftdə olan 7 nəfərdən 4-ü xəsarət alıb. Tez-tez xarab olur liftlər olmağına, amma düzəldirdilər o dəqiqə. Xəsarət alanlar tanıyırsınız kimlərdir, yoxsa? Qonşulardır, mən tanımam, işdə olmuşum, indi gəlirəm, bax işdən yəni. Qonşulardır da, şərt deyil kimsə olsun. İnsan da hamısı, Allah kimisə balasıdır, kimisə anasıdır, qardaşıdır, Allah qorusun. Səs gəldi, səsə biz çıxdıq, gördük ki, lift qırılıbdır. Qonşular yığışdılar, xilas elədilər. 4 nəfəri təcili yardım gəldi, göndərdilər xəstəxanaya. Orada olanlar hansı xəsarət almalarına xəbərimiz yoxdur. 6 nəfər bir dənə də uşaq idi. O 2 nəfərə heç nə olmamışdı. Bir qadına uşağa heç nə olmamışdı. Amma bir nəfər də yaşlı, 60 yaşında, 65 yaşında bizim qonşunun Atik müəllim vardı. O da heç bir xəsarət almamışdı. İlkin ehtimal rəyi var mı? İlkin ehtimalı biz təzə xəbər tutmuşuq. Araşdıracağıq və nəticəsini mətbuata da deyəcəyik, lazım olan instansiyalara deyəcəyik. Tez-tez olur belə qəzalar? Belə qəzalar bu cür olmur. Ola bilər liftdə işləyən mexanizmdir, hər şey ola bilər.
Xətai rayonu Gəncə prospektində baş verən lift qəzası səbəbilə Respublika təcili və təxirəsalınmaz tibbi yardım mərkəzinə çağırış daxil olub. Dərhal hadisə yerinə 3 təcili yardım briqadası cəlb olunub. Hadisə nəticəsində 4 nəfər xəsarət alıb. Onlardan 2 nəfər böyük və 1 uşaq elmi tədqiqə travmatologiya və ortopediya institutuna, 1 uşaq isə Sabunçu tibb mərkəzinə köçürülüb. Sumqayıtda isə bir ailənin 5 üzvü dəm qazından zəhərlənib, bir nəfər ölüb. Hadisə Ceyranbatan qəsəbəsində baş verib. Daha ətraflı əməkdaşımız Şəmistan Fikrətli məlumat verəcək. Sumqayıt şəhərində dəm qazının sızması nəticəsində bir ailənin 5 üzvü zəhərlənib. Hadisə Ceyranbatan qəsəbəsi BTC bağları adlanan ərazidə durduğumuz bu evdə qeydə alınıb. Hadisə nəticəsində bir nəfər həyatını itirib, 4 nəfər isə xəstəxanaya çatdırılıb. Onlardan ikisi Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına, ikisi isə Sumqayıt şəhər uşaq xəstəxanasına yerləşdirilib. Sumqayıt şəhərinin BTC bağları adlanan yaşayış massivində bir ailənin 500-binin zəhərlənməsi barədə Sumqayıt Tibb Mərkəzinin təcili təxirə salınmaz tibbi yardım stansiyasına çağırış daxil olub. Onlardan bir nəfərin 1958-ci il təvəllüdlü kişi cinsli şəxsin həkimə qədər ölümü qeydə alınıb. İkisi böyük olmaqla 1958 və 1999-cu il təvəllüdlü qadın cinsli şəxslər karbon oksidin, yəni dəm qazının toksiki təsiri diaqnozu ilə təcili tibbi yardım xəstəxanasına yerləşdiriliblər. Vəziyyətləri ağır olaraq qiymətləndirilir. Eyni diaqnozla 2020-2022-ci il təvəllüdlü qadın cinsli azyaşlılar isə uşaq xəstəxanasına yerləşdiriliblər. Vəziyyətləri orta ağır qiymətləndirilir. Bir neçə gün öncə hava şəraitinin kəskin dəyişməsi və qar yağması ilə əlaqədar şəhərdə ya taksi tapmaq mümkün olmurdu, ya da sifarişlərin qiyməti 2-3, bəzən isə 5 qat baha olurdu. Yaranan vəziyyət təbii ki, sakinlər tərəfindən narazılıqla qarşılandı. Bəs taksi tariflərinə nəzarət edən qurum yoxdurmu? Bu proses niyə tənzimlənmir ki, belə sui-istifadə halları ortaya çıxır? Sualların cavabı sıradakı materialda. Səhər 8-də Xırdalandan Nərmanovda yerləşən təhsil müzeyində taksi sifariş elədim. Çıxan qiymətlər həqiqətən çox kosmik vəziyyətdə idi. Ən ucuz taksi 17-18 manat idi, hansı ki biz onu sifariş eləyə bilmirdik, yəni məşğul idi. Ən bahalısı isə 69 manat idi. Adi vaxtlarda isə mən bu yolu 5 manat 40 qəpik, 6 manat bu qiymətlərə getmişəm. Saat 8:48-8:45 radələrində Mir Mahmud Kazımov küçəsindən Yeni Yasamala Məhəmməd Xiyabanı küçəsinə taksilər 10 manat, 11 manat göstərirdi. Adi günlərdə isə bu məbləğ 3 manatdan daha az olur. Taksi şirkətləri qarın yağmasından suyu istifadə edərək gediş haqlarını 2-3, pik saatlarda isə hətta 10 dəfədən çox qaldırıblar. Bu vəziyyət sosial şəbəkə istifadəçiləri tərəfindən də geniş müzakirələrə səbəb olub. Taksidən istifadə edənlər qiymət artımından şikayətlənsələr də, sürücülər və bu işlə məşğul olan şirkətlər bahalaşmanı normal qəbul edir. Yəni maşın az olur, tələbat çox olur, ona görə onlar da qiyməti qaldırırlar. Sürücülərin biraz məsuliyyət çox üzərlərinə götürdüklərinə görə, çətin hərəkət etdiklərinə görə, biraz riskə getdiklərinə görə ona görə qiyməti qaldırırlar. Qiymətlər artmalıdır da. Sifarişlərdə baxırsan ki, artım çoxdur. 1-ə 5 artır. Probkalar çox olur. Probkada məsələn 3 manatlıq müştəri götürürsən, 1 saat oturursan probkada. Əlbəttə qiymətlərdə fərq olmalıdır da. Yəni bizdə 20% olur, 40% olur. Belə qalxır qiymətlərdə fərq olur. Bizim parkın maşınlarından 3 dənəsi dünən aşıb. 3-ü aşıb, biri də gedib şeyə düşüb. Körpüdən aşağı düşüb. Sürüşkənlikdən də yəni 10 manatlıq yola gediriksə, mən Allah eləməsin, gəlib kiməsə bir vuracam, kimsə gəlib mənə dəyəcəksə, o 10 manat müştəridən alacamsa, mən 500 manat cibimdən də qoyacam, onun üstünə aparıb verəcəm, o xətanı bərpa eləyəcəm də. Belə də götürəndə qiymət çox ucuzdur. Yəni belə deyək də, demək olar işləməyə dəymir. Azim normal havada, məsələn, siz sifariş verə bilərsiniz. Məsələn, 10 dəqiqə, 15 dəqiqə getdiyiniz yolu siz qarlı havada 1 saat edə bilərsiniz.
Yəni bu sizin vaxtınızdan da gedir. Sürücünün de vaxtından gedir. Sürücü məsələsində 1 saat o yolu gedəndə rahat 1 saat içində 2 dənə 3 dənə sifariş apara bilər. Avtomatik olaraq 1 saat içində 1 dənə sifariş aparırsa normal olaraq qiymət artımı olur. Bəs görəsən taksi qiymətlərinə hansısa qurum nəzarət edirmi? Taksi qiymətləri fiks qiymətlər deyil. Yəni bu tarif dəyişən tarifdir. İlin mövsümünə görə, iqlimə görə, günün saatlarına görə dəyişə bilir. Bu sahədə müəyyən boşluqlar var. Hal-hazırda taksi qiymətlərinə demək olar ki, stabil nəzarət olunmur. Yaxşı olar ki, bununla bağlı bir nəzarət mexanizmi olsa yaxşı olar və qarşıda belə problemlər bir daha bizi görməz. Xarici ölkələrdə qarlı, soyuqlu havalarında belə endirimlər təşkil olunur, kampaniyalar təşkil olunur. Bax, bu nöqtəyi nəzərdən biz xarici praktikanı ölkəmizdə təşkil edə bilərik. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən isə bildirdilər ki, taksilərdə qiymət tələb və təklif əsasında formalaşır. Belə anlaşılır ki, taksilərdə qiymət artımı ilə bağlı heç bir quruma şikayət edə bilmərik. Ümid ancaq şirkətlərin və sürücülərin insafına qalıb. Biri var uzun müddət idman zalına gedib məşq edirsən ki, sağlam və gözəl bədənə sahib olasan, biri də var ki, heç bir əziyyət çəkmədən cəmi 30 dəqiqəyə əzələ çıxarırsan. Bəli, bu inanılmazı kosmetoloqlar reallaşdırır. Bəs həkim və məşqçilər bu barədə nə düşünür? Sujetdən biləcəksiniz. Xüsusi cihazlar var ki, hansı ki onlarla əzələ bağlarını, əzələ liflərini, əzələ zədələnmələrini və əzələ sinir mənşəyinin formalaşmasını həmin müstimizasiya vasitəsindən istifadə edilir. Son günlər sosial şəbəkələrdə əzələ çıxaran prosedurla bağlı videolar yayılıb. Bu prosedur kosmetoloqlar tərəfindən həyata keçirilir. İddia edilir ki, bu aparatlar qısa zaman ərzində idman etmədən, işinizdən olmadan əzələləri böyüdüb fit bədən quruluşu yaradır. İdmanla məşğul olmuruqsa, biz həmin cihazla müraciət edib həkimə, bəli, həmin zonalar seçilir, bölgələr, bildiyiniz kimi insan bədənində, vücudunda bir neçə növ əzələ növləri seçilir ki, yuxarı, aşağı, ili, kiçik, böyük, balaca əzələlər seçilir ki, həmin əzələlər zonasına müstimizasiyanı icra edib, əzələnin tonusunu yüksəldib, formalaşma ola bilir. Yəni, qarın boşluğunda, çiyinlərdə və yaxud qollarda və yaxud ayaqlarda, baldır nahiyələrində icra etmək olur. Bəs bu üsulla həqiqətən güclü əzəliyə sahib ola bilərik? Xeyr, mümkün deyil. Sadəcə bu insanların bir bəhanəsidir. Fiziki yüklənmədən qaçırlar və bəhanə gətirərək bu üsullara müraciət edirlər. Sadəcə olaraq bu tam effektsiz bir şeydir. Sırf əzələni inkişaf etmək, əzələni hipertrofiyaya nail olmaq üçün bu prosedurlar tam effektsizdir. Əgər həqiqətən elə bir şey olsaydı, gördüyünüz kimi belə bir tər tökməzdik. Yəni illərimizi və günümüzü verməzdik. Bunun bir yolu var, əziyyət çəkib zalda məşq eləmək və sağlam qidalanmaq. Orqanizmin özünün zülal strukturlarından xaricdən bədənə yerildirilmiş maddələr arasında bioloji uyuşmamazlıq halları baş verə bilir. Bunların da ağırlaşması çox arzu olunmaz bir hallara gətirib çıxardır. Həkim onu da bildirdi ki, bədənin xarakteri müəyyənləşdirilmədən kosmetik prosedurların aparılması yol verilməzdi. Və sonda şagirdlər məktəbin təmizliyinə baxan xanıma sürpriz edib. Belə ki, Bakıdakı 18 nömrəli məktəbin 1B sinif rəhbəri Təhminə müəllimə, sinif şagirdləri ilə birlikdə məktəbin təmizliyə baxan xanıma doğum günü münasibəti ilə sürpriz hazırlayıblar. İndi həmin gözəl görüntüləri təqdim edirik. Belə dəyərli izləyicilərimiz, ölkədə, eləcə də dünyada baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Sizsə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışlarında görüşmək ümidi ilə.